Dostlar, salam. Bugün sizə ətir haqqında və yaxud da qoxu haqqında deyil, ətir və qoxu haqqında bilgiləri özündə cəm edən kitab haqqında danışmaq istəyirəm. Daha doğrusu, kitablardan biri. Çalışacağım ki, irəlidə də bir neçə video hazırlayım. Bu kitablar haqqında sizə məlumatlar verim ki, siz də bilgilərinizi artıra bilərsiniz. Çünki mütəmadi olaraq suallar verirsiniz ki, necə parfümer haqqında, necə öyrənə bilərəm və s. Təbii ki, parfümer haqqında, ətriyyat haqqında tam profesional şəkildə öyrənmək üçün yəqin ki, mən bildiyim təkcə Fransada gedib Fransada təhsil ala bilərsiniz, amma belə özünü inkişaf etdirmək istəyirsinizsə, belə mən sizə kitablar təklif edəcəm, o kitablardan tapıb məlumatlar əldə edə bilərsiniz. Bu kitablar həm Vedat Ozanın yazdığı kimi hər hansı bir tarixi faktlara əsaslanan və yaxud da ki, belə deyək də, texniki tərəfdən ətri izah edən kitablar da olacaq, eyni zamanda romanlar, hansı ki, onların içində də qoxu və yaxud da parfümlər haqqında hər hansı bir məlumatlar keçib. İlk öncə dediyim kimi Vedat Ozanın 3 cilddən ibarət qoxular kitabı var, 4-cü cildi də hazırlanmaqdadır. Bu onlardan ikincisidir, parfümlar. Dedim sizə buradan 1-2 məlumat çatdırım. Sonra da şiddətlə sizə tövsiyə edirəm, əgər ətir haqqında bilgilərinizi artırmaq istəyirsə, Vedat Ozanın kitabları çox faydalı. Həm asanlıqla əldə edilə biləndir, həm də ki, dilini təbii ki, başa düşmək asandır, türk dilində de. Digər bütün kitablar daha çox ingilis dilindədir, rus dilindədir, çox təəssüf ki, azdır kitabdır. Yəni, belə çox faydalı ola biləcək kitablar yoxdur. İlk çatdırmaq istəyirəm, bu kitabdan sizə ilk çatdırmaq istəyirəm məlumat sintetik müşk haqqındadır. Müşk haqqında müşk əmbər bizə tanış olan qoxulardır, uşaqlıqdan olsun və yaxud ümumiyyətlə şərq dünyasında. Ümumiyyətlə, hal-hazırda bütün parfümeri sayısında müşk, əmbər, daha çox müşk, daha çox istifadə olunan bir ingredientdir. Müşkün kəşfi haqqında sintetik müşk 19-cu əsrin sonlarında Albert Bauer tərəfindən kəşf edilib. Albert Bauer əslində parfümeriyadan tamamilə uzaq bir şəxs olub, kimyagər olub. O adam TNT hazırlamaq üçün, bildiyimiz dinamit hazırlamaq üçün laboratoriyasına qapanıb və orada müəyyən testlər aparıb. Sadəcə olaraq maddələrin adını istəyirəm, burada biraz yorucu olmasın deyə uzatmayacağım söhbəti. Adam yəni dinamiti gücünü artırmaq üçün, onun partlayıcı qüvvəsini artırmaq üçün müəyyən molekullardan istifadə edib. Nəticə etibarilə dinamit alınmayıb. Adam dinamit hazırlaya bilməyib, amma laboratoriyasında xoş bir qoxu yayılıb. Yəni, qatdığı o trinitrotolen maddəsi səbəb olub ki, onun laboratoriyasında müəyyən bir qoxu yayılsın. Adam gedir evinə, səhər qayıdır, gəlir, görür ki, laboratoriyada həmin qoxu çəkilməyib və qoxunu aparır öz parfümer dostlarına, tanıdıq adamlara və adamlar ona deyirlər ki, sən sintetik müşkü kəşf eləmişsən. Bundan sonra adam özünü verir parfümer sayəsində daha bir neçə maddələr, müşk ksilol, müşk ambret, maskon kimi, müşk keton kimi maddələri ortaya çıxarır, onları hazırlayır. Və bu ingredientlər də bizə ən çox tanış olan Chanel nömrə 5-in tərkibində onun hazırladığı, kəşf etdiyi molekullar istifadə olunub. Yəni, digər bir neçə parfümdə də istifadə olunub, amma Chanel nömrə 5-i adını ona görə çəkdim ki, çox bizə bayatır tanışdı. Kitabda müxtəlif mövzularda məlumatlar yerləşdirir. Məsəl üçün, Coty var, Coty brendi var, köhnə, yəni, tarixi olan brendlərdəndir. Coty-nin maraqlı bir fakt onun haqqında paylaşır. Məsələn, Coty yeni bir ətir hazırlayır və onu gətirir mağazaya təqdim edir. Təbii ki, yeni parfümer olduğuna görə, yeni mağaza yeni ətir olduğuna görə onun ətrini qəbul edəmirlər. Adam nə edir? Adam özünlə gətirdiyi ətri, ətrin adı La Rose Jacquemin. Alabisin adını yanlış təlifiz etdim, fransız dilindədir. Adam ətri atır yerə, orada ətrin şüşəni sındırır, güya təsadüfən olur, şüşə sınır və qoxu ətrafa yayır. Nəticədə insanlar qoxu ilə maraqlanmağa başlayır və mağaza sahibi o qoxunu, o ətri ondan almağa məcbur olur. Və hətta belə bir rəvayət də var ki, ilk o ətrin qoxusunu soruşaraq ətri tələb edən xanımlar da onun özü ilə gətirdiyi xanımlar olur. Onun özü ilə gətirdiyi ki, gömüşləridir bunlar. Yəni, belə bir hilə istifadə edir. Mən burada bir çox qeydlər özüm üçün eləmişəm. Məsəl üçün, müşkün sintetik kəşfini dedim mən sizə və yaxud da ki, burada abzalyu nə deməkdir, silaj, yəni şleif nə deməkdir, dəri qoxu, ətir, cəsəd qoxusu, ondan sonra bir çox burada məlumatlar var, özümdə qeyd eləmişəm. Əminəm ki, sizə də faydalı ola biləcək bir kitabdır, yenə kitabını adıram. Vedat Ozan, qoxular kitabı ki, parfümlər. Belə, bu qədər. Növbəti videolarda da başqa kitablar haqqında sizə məlumatlar verəcəm. Sağ olun, çox sağ olun.